ما هو التوحيد؟ توحيد نادر يسألك سائل يقول هل أنت موحد؟ تقول نعم يقول بين لي التوحيد. كيف أكون موحد؟ كم سؤال يرجعك سنة سم توحيد أهل سن دير بالي وسنة سؤال شلون التوحيد نادر التوحيد هو إفراد الله سبحانه وتعالى بأنواع التوحيد الثلاثة الله الله عز وجل الله إفراد الله سبحانه وتعالى بما يختص به من الربوبية والألوهية والأسماء والصفات توحيد الله نعم توحيد الربوبية هو إفراد الله سبحانه وتعالى بأفعاله إفراد الله سبحانه وتعالى بأنه هو الخالق الرازق نعم ربوبية الله عز وجلني öz feillərində, yəni məsəl yaratmaq, ruzi vermək, öldürmək, diriltmək bu kimi əməllərdə Allah azza və cəlləni təkleşdirməkdir. Nəam, əs-sani təvhidül uluhiyə ifradəllah subhanə və təala bil ibadə. Lə yuəbadu illəllah subhanə və təala. Uluhiyyət təvhidi isə Allah azza və cəlləni ibadətdə təkleşdirməkdir ki, Allah azza və cəllədən başqasına ibadət etmək olmaz. Əs-səlis təvhidə əsmə və sıfat ifradəllah subhanə və təala bi əsmə və sıfatə. İsmi və sıfatlar təvhiddir ki, bu da Allah azza və cəlləni ona aid olan ad və sıfatlarda onu təkliləşdirməkdir. Nəsbet kull ma'zbatəllah li-nafsi və əzbatə lehu rasuluhu sallallahu alayhi və sallam. Allah rəsul Allahu əzə və cəlan özünə öz nəfsinə isbat etdiyini və Rasulullah sallallahu alayhi və salləmin ona isbat etdiyi bütün ad və sıfatları biz isbat edirik. Nəam, və nənfi kull ma nafa'a Allah an-nafsi və nafa'ahu rasuluhu sallallahu alayhi və sallam. Ey nə zamanda da Allah əzə və cəlan özündən inkar etdiyini və Rasulullah sallallahu alayhi və salləmin Allahdan inkar etdiyi bütün naqis sifətləri ondan inkar edirik. Nə nəzəh Allah subhanahu wa taala an mumasələtil xalq. Allahu zə vəcəllənə biz bəndələrinə, yaradılmışlara bənzətməkdən, ona oxşatmaqdan tənzih edirik. Nə qul əmnə səddəqna salləmnə la nəsəl la nəqul keyf au limə. Wallahu a'lem. Və insə zamanda biz iman gətiririk, təsdiq edirik. O görə bu dedir və deyirik ki, Allah Azərbaycan bütün naqisdən tənzih etdiyi ki, pis heç vaxt nə keyfiyyəti barədə və necəliyi barədə, niyə və yaxud necə necədir deyə bu barədə soru sormuruq. Düzünü Allah bilir.